Hörmətli dinləyicilər, Aleksandr Dumanın Qafqaza Səyahət əsərinin növbəti səhifələrini sizə təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Pağlıyeva. Seher saat 3 raddelerinde salondan Aynebende, oradan da sivişip küçüğe çıktım. Otağıma çatana kadar kaçtım ki birden dalımca gelip beni bala qaytarırlar. Siz güzel başa düşürsünüz ki belə tez çıkıp gitmekle ben büyük hürmetle kabul edildiğim ve bütün konaklarına derin hürmet beslediğim bir evden kaçmırdım. Seyyahlar grubunun rehberi kimi sabahki gün hakkında düşünürdüm. Səhər tezdən yola düşsək və faytonçularımız atları sürətlə sürüb bütün əllərindən gələni etsələr, biz gecənin yarısında da olsa Nuxuya çata bilərik. Atalar yaxşı deyib, sən saydığını say, gör fələhini sayır. Elə yenicə gəlib otağıma girmişdim ki, qapı döyüldü. Sizdən nə gizlədim? O saat gözümün qabağına sonanın evini qarət etmişlər gəldi. Düşündüm ki, ey dili qafil, birden gecenin bıçağında benim otağımın kapısını döyen, mənə baş çekmeye gelenler de belələrindən olur. Her ihtimala karşı xəncərimi götürdüm. Karabinime nəzər salaraq gözləməyə başladım. Əbəs yerə, bu komendantıymış. O, məni qonaqların arasında görməyib ardımca gəlmişdi. Arvadının və bacısının adından məndən xahiş etdi ki, səhər onlarla yemək yeməmiş yola düşməyim. Mən isə sabah, yəni elə bugün axşama qədər Nuxuya çatmaq arzusunda olduğumu bildirdim. Lakin o təntənəli tərzdə, mən istərdim ki, dağlılara əsir düşmüş, Şamili şəxsən görmüş və onun haqqında sizə dəqiq, təkzib edilməz faktlar danışa biləcək bir zabitlə səhər yeməyi zamanı görüşəsiniz, dedi. Adamı cəlb edən belə bir təklifə güzəştə getməmək mümkün deyildi. Ertesi gün səhər saat 9-da biz komendantın evindeydik. Bizim görmək istədiyimiz həmin Rus zabiti də oradaydı. Bu, Fransız dilində çox gözəl və sərbəst danışan 40-45 yaşlarında bir kişiydi. Quba tərəflərdə ələ keçən zabiti dağlara aparıb Şamilə təqdim ediblərmiş. Zabit Şamil haqqında aşağıdakılara danışdı. Şamil indi 56-58 yaşında olar. Müsəlman ölkələrində adamların yaşını müəyyənləşdirən dövlət qeydiyyat kitabçası yoxdur. Onlar öz yaşlarını həyatda baş vermiş əsas hadisələrin köməyi ilə təxmini hesablayırlar. Şamil də öz yaşını dürüst bilmir. Görkəmindən isə ona güclə 40 yaş vermək olur. O, uca boylu, suyu şirin, sakit, zəhmli, xasiyyətcə melanxolik bir adamdır. Şərqlilərə məxsus qara qonur, yarı açıq gözləri şir gözlərini oxşuyur. Çəhrayı dodaqlarının kənarında açıq yer, qayğı ilə sığallanan sarımtıl saqqalı, mirvari kimi sıralanmış dişləri var. Yerişi asta və əzəmətlidir. Əyninə ləzgi qumaşından tikilmiş çox sadə, yaşıl və ya ağ rəngli kərkəzi çuxa geyir. Başına qarx kimi ağ qoyun dərisindən tikilmiş papaq qoyur. Şamilin 3 arvadı var. Deyilənə görə Zahidə, Şamili böyüdüb boyaq başa çatdıran, ona böyük rəğbət bəsləyən Cəmaləddin adlı bir Azərbaycanlının qızı idi. Şamil bu adı sonralar öz sevimli oğluna vermişdi. Zahidənin 29 yaşı vardı. Fatimat öləndən sonra arvadlar arasında birincilik ona nəsib oldu. Bütün uşaqlar və Şamilin qulluqçuları ona Şamilin özünə olduğu qədər hürmət edirdilər. Əminət Şamilin 3-cü arvadıdır. O 25 yaşına çatsa da uşağı olmur. Bu yazık kadın için büyük bədbəxtlikdir. Ancaq o çox gözəl və cavan olduğuna görə o bir arvadlar onu qısqanır, paxıllığını çəkirlər. Xüsusilə Zahidə bu zavallı qadının Şamilə qarşı məhəbbətinə şübhə oyadır,
uşağının olmamasını tez-tez onun başına qaxancıdır. Nəf Azərbaycanlıdır. O 5 yaşında ikən əsir düşmüş. Əsir düşdükdən sonra anası pul verib onu əsirlikdən xilas edə bilməmişdi. Sonralar özü də qızının yanına gəlmişdi. Şamilin evində Baku adlı bir qarı da var. O, Şamilin bu günlərdə itirdiyi oğlu Cəmaləddinin nənəsi və Fatimatın anasıdır. Onun ayrıca otağı, əti, düyüsü, yağı və s. azıqəsi var. O ayrıca yeyib içir və ayrıca da yatır. Başqaları isə bir süfrədə yeyilir. Şamilin arvadları bir-birindən, hətta nökər naiblərin arvadlarından da heç nə ilə fərqlənmirlər. Onların bircə hüququ, üstünlükləri var ki, o da Şamil dua edəndə və ya öz müridləri ilə məsləhətləşəndə içəri girə bilmələridir. Şamilin hər üç arvadının öz sahibinə məhəbbəti tükənməzdi. Lakin onlar bir-birinə bənzəmirlər. Şamil Əminətdən düz 35 il böyükdür. Əminətin belə gənc və gözəl olması Zahidənin qısqançlığını daha da artırır. Şamilin oğlu Hacı Məhəmməd 2 ildir ki, xoşuna gələn cazibədar bir qızla evlənmişdi. Bu, Daniel bəyin qızıdır. Hacı Məhəmməd Qafqazda ən gözəl və ən mahir at sürənlərdəndir. Hətta belə söhbət gəzir ki, o Şamilin özünə bərabər at sürür. Şamilin arvadlarına yaxın cavan qızlardan birinin ailə qurması təkcə Şamilin ailəsi üçün deyil, bütün kənd üçün bayrama çevrilir. Evin bütün qadınlarına bu münasibətlə sırğa, mərcan və ya bilərzik, muncuq, yaxud da bir dəst paltar və s. alırlar. Evlənmə mərasiminə gəldikdə isə, zabit özünün iki dəfə iştirak etdiyi toy haqqında belə deyirdi. Gəlinə təzə çaxçur, köynək, duvaq, ayağına qırmızı çorab, nələyin geydirirlər, sonra yemək verilir. Lakin gəlin orada iştirak etmir. Gəlin bir xalçanın arxasında gizlənir. O həm öz yerinə, həm də ərinin yerinə 3 gün ac oturmalıdır. Xalçaların üstündə oturmuş qonaqlara kabab verilir. Yeri gəlmişkən, kabab mənim səyahət boyu rast gəldiyim ən ləzzətli yeməkdir. Onu Fransada məşhur olan yeməklərin siyahısına daxil etmək olar. Xüsusilə ovçular üçün kabab ən əlverişli yeməkdir. İndi də Azərbaycanlıların toy mərasimi haqqında. Bütün şimali şərqdə olduğu kimi, cənub şərqdə də belə bir adət var ki, xörəyi hamı əli ilə yeyir. Yemək axşam saat 6-ya yaxın başlayır. Saat 10-da qadınlar qalxırlar. Gəlini ata mindirirlər. Qadınlar şamlarla yolu işıqlandırır və onu ər evinə yola salırlar. Qapının ağzında əri onu gözləyir və qəbul edir. Ərə gedən qız adətən ümumi ata-ana varidatından onun payına düşən cehizi almaq üçün böyük səy göstərir. Biz gündüz saat 12-də əvvəlcədən qərara alındığı kimi şəhər komendantı və onun ailəsi ilə vidalaşdıq. Bizi Nuxuya qədər müşahid etmək üçün o ən cəsur yasavulu Nurmatmatın başçılığı ilə 12 nəfərlik bir dəstə ayırmışdı.
Camatın arasında söhbet gelirdi ki lezgiler arana inipler. Malgaranı ve adamları uğurlayıp dağlara aparılır. Odur ki Nurmat Mat'ın mesuliyeti daha da artırdı. Bizim tehlikesizliğimize o başıyla cevap değildi. Şamakı ile vidalaşmağımız orta əsrlərin vidalaşmağına benziyirdi. Mahmud Bey özünün iki nəfər ən mahir ovçusunu göndermişdi ki, Şamakı ile Ağsu arasındaki dərələrdən birində Şahinle ov ovlamağı bize göstersinler. Qabaqda qollarının üstünde Şahin olan ovçular, arxada ise biz Şamakını tərk edirdik.